2-ci fəsil. Səhər tezdən qoca bələçi onu oyatmağa gələndə Vüqar təzəcə çimir eləməyə başlamışdı. Gözlərini bir müddət açıba bilmədi. Sanki kirpiklərinin arasına bir ovuc sabun köpüyü dolmuşdu. Bəlk açılışırdı. Gecədən üfüqdə laylay -lay olub qalmış buludları yenicə yarıb, boy göstərən günəşin ilkin şəfəqləri də ona xeyli mənalı oldu. Pəncərədən bir baş üzünə çilənərək gözlərini qamaşdırıb daha da açışırdı. Vüqar mürgüsünü güclə dağıtdı. Gözləri yarı yumlu vəziyyətdə qalxıb ayaqlarını aşağı salladı. Torbalanıb 1-2 dəqiqə halsız-halsız oturdu. İndi də o başını köksündən ayıra bilmirdi. Boynunda elə bil ağır daş asılmışdı. Özünü yavaş-yavaş topladı. Taxtaların künclərindən yapışıb ehtiyatla düşmək istədi. Amma təqaətsiz qolları onu saxlamadı. Sürüşüb qübbultu ilə döşəməyə dəydi. Yaxşı ki ora-bura toxunub əzilən, zədələnən bir yeri olmadı. Bu qübbultuya yol yoldaşları da oyanmadılar. Cılız kişi əvvəlki qaydada büzüşüklük atmışdı. Dünyadan xəbəri yox idi. Yumruğun isə qulaqları çoxdan pambıq tıxanmışdı. Tər təmiz döşəyə yığılının, mələfənin üstündə pal paltarlı, ayaqqablı sərilənmişdi. Başı sürüşüb yastığın küncündə əylənmişdi. Bir qolu çeynindən üzülmüş kimi yana açılıb vaqunun asta yırğanışında öz-özünə yellənirdi. Yekə, əndazəsiz qarnı dəyərdin ayran tuluğudu, çalxım-çalxım çalxalanırdı. Vüqar sürünüb ayağa durdu bədənində ciddi bir ağrı, göynərti hiss etmədi. Yalnız sol dizi sızıldayırdı. Yəqin ki, döşəməyə dəyəndə sıyrılmışdı. O dizinin sızğıltısı kəsincə, cilız kişinin böyründə oturdu. Gənçlərində fısfıs fısıldayan, nəfəs alıb buraxdıqca, dodaqlarının ucunda fit çalan yumru kişiyə nifrətlə baxdı. Cəmiyyətin kör bağırsaqları deyə onu da, onun kimiləri də ürəyində söyüdü. Tələsmədən çəkmələrini geyindi. Gecə özünə baş alta elədigi portfelini yuxarıdan düşürüb qoltuğuna vurdu. Dar və uzun dəhlizin gah bu, gah o biri divarını çiyinliyə çiyinliyə vaqonun artırmasına gəldi. Vağzal çox balaca idi. Qalın divarların salcaşları saralıb çopurlamış köhnə iki mərtəbəli bu stansiya binası, qart gövdələri bir neçə yerdən fır bağlamış qoca akasiya ağaclarının sıx, tiykanlı qol budaqları arasından seçilər seçilməz görünürdü. Binayla eyni cərgədə, eyni görkəmdə iki köhnə yaşayış evi də vardı. Çox güman ki, hər üçü eyni vaxtda, eyni layihə əsasında tikilmişdi. Evlərin ətrafını uzun süpürgə qarğıları, qomqom qarğıdalı şaxşəvəlləri bürümüşdü. Bu şax şevəllərdən xeyli oyanda böyük kövhənliyin ortası ilə uzanan işlək əl yolu ağarırdı. Yolun qurtaracağındakı sıx meşənin lap yaxasında fərakəndə kənd imarətlərinin bağ-bağat içindən kirəmidləri qızarışırdı. Həyat bacalardan yüksələn burun-burun tüstülər səhərin təmiz havasında göyümtül rəngə çalardı. Bura yuqarın doğulduğu, qoynunda böyüyüb ərsəyə gəldiyi, indi isə ona pənah apardığı kənd idi. O vaqonun ayaqlığından anlaşılmaz eyni zamanda güclü bir hissin təhriki ilə ayaq saxladı. Heyran nəzərlərini uzaqdan uzağa, qeyri-adi bir məhəbbətlə doğma kəndinin üzərində dolandırdı. Dünəndən bəri qəlbini parçalayan dumanlı, ümidsiz fikirlər bircə anda yoxa çəkildi. Solğun çöhrəsinə kövrək təbəssüm qondu. Yerə düşdü. Kimsəsiz və nəm perronda Gecə yağış yağmışdı. Səhərin xoşqılıq mehi gözlərinin yuxu xumarını büs bütün sildi, üzgün bədəninə təzə təqaqət gətirdi. İşartlı baxışları stansiyanı ləng-ləng, ağır-ağır dolaşdı. Özündən cəmi bir neçə addım aralıda dayanıb, əlində səliqə ilə bükülmüş sarı bayraqçağaz tutmuş, stansiya növbətçisinin hərəkətlərinə xeyli tamaşa etdi. Sonra baxışları xəyallandı. Səhər şəfəqlərində par-par parıldayan reyslər boyunca şütüyüb uzaqlara zilləndi. Elə bil nəyi isə həsrət-həsrət axtarırdı. Vüqar körpəlikdən ev dərdinə, dolanışıq qeydinə qalan idi. Bacardığı, gücü çatdığı işdə süd anası şəxsənəmə kömək edər, xəstəhal arvadın əlindən, qolundan tutardı. Çox qatarların bəyənib əylənmədiyi, yanından qızıltı ilə ötüb keçdiyi bu balaca yarımdayanacaqda o nə qədər məşəqqətli, ağrılı-acılı günlər keçirmişdi. Bir cüt zolaq kimi uzanan həmin rezlərin kənarı ilə yalın ayaqlarını cod daşlar əzib, mazutlu şpallların iti tinləri yarılıya-yaralıya nə qədər yüyürmüşdü. Uşaqlığın adicə dərcəlliyinə, firqonluğuna görə yox, ehtiyacın, ağır gücəranın zalım hökmü ilə yüyürmüşdü. Cəphəyə gedən, yaralanıb cəhpədən qayıdan əskərlərə, zabitlərə, uzaq səfərlə sərinişinlərə çörək satıb qazancını qəndə, çaya bir qismət yavanlığa dəyişmişdi. Neçə dəfə yıxılmışdı, neçə dəfə dizləri, dirsəkləri sıyrılmışdı. Neçə dəfə yağışa, yağmura düşüb, tępədən dırnağa can islanmışdı. Evə yarımcan qayıtmışdı. Cızılmış qıçlarının sızıltısından, göynərtisindən bəzən bütün gecəni yata bilməmişdi. Bəzən isə möhkəmci soyuqlayıb metil yorğan döşəkdə günlərlə titim-titim titrəmişdi. Bir gün kəndə xəbər yayıldı ki, sabah vağzaldan üç hərbi qatar gəlib keçəcək, yaralı aparacaq. Bu xəbərin haradan, kimin tərəfindən yayıldığı məlum değildi. Bəlkə də ağız sözü, arvad uşaq uydurması idi. Belə uydurmalar son aylarda kənddə tez-tez yayılırdı. Xüsusən 1943-cü il girəndən bəri həftədə 10 gündə bir cəmaat yerindən yurdundan oynadılırdı. Vağzala ardı-arası kəsilməz axınlar başlayırdı. Analar, bacılar, cavan gəlinlər bəzən tam bir sutka vağzaldan ayaq çəkmirdilər. Əskər getmiş, cəbhələrdə səssiz orağı kəsilmiş Yaxud yaralanıb hardasa hərbi xəstəxanaya düşmüş əzizlərini bəlkə Allah razı saldı gördüm ümidi arzusu ilə gözləyirdilər. Hərdən arada 1-2 xoş təsadüf olsa da qalan bütün hallarda kəndə gözləri yol yorğunu, sinələri ağır həsrətin çal çarpas dağı ilə dönürdülər. Amma yenə də usanmırdılar, bezikib ümidlərini, inamlarını itirmirdilər. Hər adi sözə, xəbərə hazır olurdular. Bir şahiyə çıxan kimi çirmənib yola düzəlirdilər. İndi də xəbərin yalan doğruluğunun fərqinə varan olmadı. Tədarük gördülər. Vara yoxa baxmayıb fəsəli yaydılar. Süddə yoğrulmuş, yağda qızardılmış çörəklər bişirdilər. Öz əzizlərini, can giyərlərini cəfəyə gedənlər, döyüşlərdə yaralanıb qayıdanlar arasında tapmayanda, azuqələri elə oradaca tanımadıqları, kimliyini, harallığını bilmədikləri əsgərlərə paylayırdılar. Yaslı, yanğılı ürəklərə bu da bir təsəlli idi. Şahsənam haçandır yeni nasazlamışdı. Qapı bacada sağ sayrı hərләнirdi. 2 gün dalbadal kolxoza işə çıxanda 3-cü gün evdə inildəyə inildəyə yatırdı. Arvadın illacı kəsilmişdi, ancaq o da qonum-qonşularından geri qalmırdı. Canı ağrıya-ağrıya ağrıya durub sarınıb sarmalandı. Xəmir yoğurdu, sac astı. Bir üzü qırmızı, bir üzü boz qarqhdalı cadarlarını üst üstə yığıb iki bağlama düzəltdi. Biri yuqar üçün, o biri İsmət üçün. Dolançıqları çox ağır idi. Uşaqlar çörəklərin bir qismini vağzalda satıb evə xərclik gətirəcəklər. İsmət həcət uşaq idi. Öz beyni buyurmasa, bir işin ucundan yapışmazdı. Xəstə anasının dava danlağı, acı göz yaşları da vecinə gəlmirdi. Lakin indi necə deyirlər, Allah onun da könlünə insaf zalmışdı. Axşamdan anasına bildirmişdi ki, sabah o da vağzala çörək satmağa gedəcək. Çünki bütün yoldaşları hələ ertədən sözü bir yerə qoymuşdular. Şərtləşmişdilər ki, lap o başdan qalxacaqlar. Vağzala hamıdan qabaq yollanacaqlar. Söylənənə görə, buradan gəlib ötcəyi qatarlarda tanklar, toplar, cürbəcür zirehli maşınlar olacaqdı. Qəzetlərdə şəkillərinə baxdıqları, kəsib evdə divarlarında astıqları bu qəribə maşınları indi öz gözləri ilə görəcəklər. Bu çox maraqlı idi. Toyuqlar tardan düşəndə kəndin arasında da bəlkə çaxnaşma düşdü. İtlər ağız ağza verib hürüşdü. Heyyətlərdə mal, qoyun mələşdi. Qohum-qohumunu, qonşu-qonşunu harayladı. Yoxudan qal oyadılmış körpələr ağlaşdı. Doqqazlarda səsgüç çoxalıb yaxındakı meşəyə yayıldı. Elə bel köç ayağı idi ağızda, yəni qulaq eşitmirdi. Süpün göyəm toranlığı çəkilib, üfüqlər üşüyəndə adamlar dəstə-dəstə olub kənddən çıxdılar. Bölük-bölük vağzal yolunda göründülər. Yaşlarına uyğun balaca heybələr, xorcunlar, bağlamalar, çiyinlərini əymiş uşaqlar, qıçları qıçlarına dolaşa-dolaşa, dünənki şərtlərinə görə hamıdan qapaqda gedirdilər. Hələ yorulmamışdılar, hələ təzə həvəsi idilər uzun sayad onlardan ətəklərini çırmayıb bəllərinə sancmış. Bununla da addımlarını xeyli sərbəstləşmiş ahlı arvadlar, cavan qızlar, gəlinlər, uşaqlarla daban basaraq gəlirdilər. Əliçəlikli, dəyənəkli, qoltuğu ağaclı qocalar, həyatın şil şikəsləri isə elə bəri başdan geriləmişdilər. Yol kələkötürləndikcə, qıvrılıb açılıb uzandıqca bu dəstələrin, bölüklərin arasındakı məsafə də uzanırdı. Təəssüf ki, arzular, ümidlər yenə də boşa çıxdı. Günortaya yaxın tək bircə yük qatarı təngənəfəz özünü vağzala yetirdi. Yanları açıq vaqonlarda üstünə brezent çəkilmiş maşınların nahamvar fiqurları göründü. Onları bir-birindən ayırmaq, hansının top, hansının tank və ya yük maşını olduğunu təyin etmək çətin idi. Uşaqlar maraqsızladılar, zəhmətlərinə, əziyyətlərinə təəssüfləndilər. İki nəhəng parovuzun güclə axırıncı qüvvə ilə dartınıb gətirdiyi qatar üçüncü yolda dayandı. Ətəkləri az qala yer süpürən şinellərinin yaxası xiftəyəcən düymələnib, ortası qalın qayışla tarım çəkilmiş boz papaqlı əsgərlər vaqonlardan tökülüşdülər. Perrumboyu cərgələnib yuxarı-aşağı boylanışan adamların sırası tezcə pozuldu askerlərin arasına doluşub tanış axtarmağa, can-ciyərlərindən səhih xəbər tutmağa tələsdilər. həvəssizlənmiş uşaqlar isə bir yerə toplaşıb onların laqeyd müşahidəçilərinə çevrildilər. vüqar vaxt itirmədi. ismətin biləyindən yapışıb ucuqar vaqonlara doğru qaçdı təcrübəsi vardı. Bilirdi ki, qatar çox əylənməyəcəkdi. Parovozlar 3-4 dəqiqə nəfəsini dərib, özünə su ehtiyatı götürəndən sonra tökürpədici fit verəcək. İri çarklarını sürətlə şaqqıldadıb, qırmızı haşiyəli təkərlərini bir xeyli boş-boşuna fırlatdıqdan sonra isti buxarla ətrafı dumanladıb hərəkətə keçəcəkdi. Gecikmək olmazdı. Bu az müddətdə çörəkləri satıb qutarmaq, gözünü onların qazancına dikmiş ananın yanına üzü ağ qaytmaq lazım idi. O ardınca ləng və könülsüz yeriyən İsmətin biləyini yarı yolda buraxdı. Özü bir az da irəli qaçdı. Başı tezliklə alverə elə qarışdı ki, qatarın haçan tərpəndiyindən xəbər tutmadı. Selləmə yağış altına düşmüş kimi alnında, üzündə şırımlar açan təhrib elə hiss etmədi. Bir azdan arvadların və ağaməlin cığırtdarlarını eşitdi. Qəribə səksəkə içində dala baxdı. Bir yerə köməlaşıb burulğan təkburulan arvadlar əllərini qahqabağa uzadır, gah da dizlərinə çırpıb sızıldaşırdılar. Vüqar onların qarma-qarışıq sözlərindən heç nə anlaya bilmədi. Çaşqınlıqla dönüb işarə olunan səmtə boyulandı. İrəlidə ismətin yüyürdüyünü gördü. O hər iki əli ilə vaqonun tutacağından yapışmışdı. Ayaqları yerə gah dəyir, gah dəymirdi. Ara-sıra nəfəsi boğula-boğla qışqırırdı. "Ver çörəklərin pulunu, ver! Qoymaram müftü aparasan, ver!" Qatar sürətini xeyli artırmışdı. İsmət artıq onunla ayaqlaşa bilmirdi. Tutalğacdan asılıb sürünürdü. Arvadların sızıltıları arasından kiminsə acıqlı nidası yüksəldi. Niyə durub baxırsınız? Kömək eləyin. Uşağı təkərlər bu dəqiqə altında alacaq. Doğrudan təhlükəli vəziyyət idi. On-on beş metr qabaqda reyslər daralıb birləşirdi. Əgər ora çatınca İsmet xilas edilməsəydi, ayaqları reyslərin arasına keçəcək, təkərlər onu xıncım-xıncım edəcəkdi. Vüqar yarıya enmiş çörək bağlamasını tələsik kənara tolazladı. Özünü İsmetə yetirdi. "Əllərini burax," deyib hər iki qolunu onun belinə doladı. Bütün gücü ilə yana dartdı. Onlar çatalaq kütələk yıxıldılar. Sonuncu vaqon gəlib yanlarından ötəndə İsmət qorxulu-qorxulu iməkləyib qarağa çıxdı. Daşlıqda oturub pönkürdü. Arvadlar xaray həşirlə yüyürüşüb onun başına cormalaşdılar. Ahıl bir qadın irəli durub əllərini ehtiyatla İsmətin bədənində gəzdirdi. Uşaq salamat idi. Qolunun biri nəyəsə toxunub yüngülcə zədələnmişdi. Qorxudan ağlıyırdı. Arvad ona ürəkdirək verdi. Qorxma bala, heç bir şey olmayıb. Şükür sağ-salamat qurtardın. Çevik dirbaş gəlinlərdən biri qaçıb yaxınlıqdakı arxdan ovucularında su gətirdi. İç, iç ürəyin sakitləşsin, dedi. İsmet titrəməli dodaqlarını gəlinin ovucurlarına yapışdırdı. Suyu ac gözlüyü ilə içib sakitləşdi. Vüqar isə vəziyyətindən hələ heç kəs halı değildi. O düşdüyü yerdəcə döşərlə qalmışdı. Səsi həniri çıxmırdı. Gözləri yarıya can qapanmışdı. Üzünün bir tərəfi və bir qulağı yanında göllənmiş isti qana batmışdı. Hərdən zəyif-zəyif inildəyirdi. Arvadların kimisə bunu gördü. "Vay, yazığıq yetim!" deyib çırpına çırpına rezlərin arasına cündü. Haray həşir yenidən başladı. Arvadlar İsmatı ayağa qaldırıb indi də vüqarı dövrələdilər. Bir dəqiqə dəhşətdən dondular. Nə edəcəklərini bilmədilər. Bayaq ki Arvad yumruğunu sinəsinə çırpıb yanığılı yanığılı şikayətləndi. Ay bədibəxbala, dünyanın hər xətası gərək elə sənin başına gələydi. Bu sözlər sanki adamları ayıldı. 3-4 arvad cəld çırmandı kə makiləçi vüqarı qucaqlarına götürdülər, kənara gətirdilər, rahat bir yerə uzadıb yarasını yoxladılar. Vüqarın başı arxa tərəfdən qana bulanmış qulağının azca yuxarısından bərk çapılmışdı. Yəqin ki, yıxılarkən relsin tininə dəymişdi. Qan dayanmaq bilmirdi, hələ də fışqırtı ilə axırdı. Ona təcili yardım göstərmək lazımdı. Amma el çatarda nə həkim vardı, nə dəva dairman. Taqətsiz ayaqlarını zorla sürüyüb, hadisə yerinə hamıdan axırda gəlmiş təcrübəli, səriştəli bir qocanın məsləhəti ilə tezcə əski yandırdılar. Külünü çapığın üstünə basdılar. İki başyalığı ilə yaranı möhkəm sarxdılar. Sonra da Vüqarın üzünü yuddular. Göyərib qaysaq bağlamış dodaqlarının arasını sudamızdırdılar. Sol döşünə yaş dəsmal sıxıb sinəsini asta-asta ovdular. Haçandan haçana uşaq özünə gəldi. Sifətinin ölü rəngi az az duruldu. Göz qapaqlarını çətinliklə aralayıb istirab dolu baxışlarını aramla hərlədi. Ətrafına toplaşıb dəhrin heyrət intizar içində susan arvadları heisizcə süzdü. Bu nursuz, duyğusuz baxışlardan aydınca bilinirdi ki, o hələ keydi, hələ ağlı başına cəmlənməyib, hələ canının ağrısını hiss etmir. Lab böyründəcə çöməylmiş gözü yaşlı bir qarı onun yazıqlanmış, vağırlanmış nəzərinə dözmədi. Əllərini yuxarı qaldırdı havada dolandırdı bütün bədənini yırğalıya yırğalıya titrək qəhərli səzlə bayatı dedi elə mi qar qamışa qar yağdı qar qamışa 100 min alqış nə eliyər bir fələk qarğamışa xeyli aralıda sinələrinin çəliklərinə dəyənəklərinə söykəyib dalğın məhsum dayanmış qocalardan biri arvadlara təpindi Debestə, ağlaşma qurmayın burada. Uşağı tez kəndə çatdırmaq lazımdır. Səslərini kəsdilər. İki nərbut, ətli canlı gəlin irəli şığıdı. Vüqarı yerdən götürəndə o bircə dəfə vay qıçım deyib çığırdı və yenidən huşunu itirdi. Fəlakətin ayaqları yeyin olur. Elə ki, biri gəldi, o bir də onun dalınca yüyürür. Zavallının sağ qılçı da ovxalanmışdı şahsənəmin ana qəlbi səksəkədə idi uşaqları vağzala yola salandan bəri canında sirli bir uçunma vardı elə bil baş verəcək hadisə ona əvvəlcədən ağah olmuşdu bir yerdə beşçi dəqiqə durub dincəlmirdi eşiyə çıxıb içəri girməkdən yorulmuşdu o gün əyləm vaxt içəridə darxıb bir də bayıra çıxanda vağzala gedənlərin böyük bir dəstəsinin orta yoldan ayrılıb sükut içində düz onun üstünə doğru gəldiyini gördü ürəyi güp belədi Sanki üzülüb ayaqlarının altına düşdü. Yer-göy başına fırlandı, səntirlədi. Yığılmamaq üçün eyvan dirəyini qucaqlayıb 2-3 dəqiqə ona yapışıqlı qaldı. Bir balaca toxdıyanda isə xəstə canının bütün ağracısını unudub dəlicəsinə qışqıra-qışqıra dəstənin qabağına yüyürdü. "Nə olub? Aba başınıza dönün. O qucağınızda gətirdiyiniz kimdir?" Qocalar indi irəlidə gəlirdilər. Köç geri dönəndə ağsaqqaba düşər deyiblər. Amma bu ona bənzəmirdi. Ağsaqqalardan ən hörmətlisi, dilavərləri yoldaşlarından seçilib bir az da irəllədilər. Şahsənəmi dilə tutmağa çalışdılar. Elə bir şey yoxdur ay arvad, sakit ol. Bir hover toxta gör nə deyirik? Şahsənəm toxtaya bilmədi. O söz eşidəcək, mətləb anlayacaq vəziyyətdə değildi. Mane olmadılar. Kənara çəkilib yol verdilər. Qəribə maraq, qəribə intizar içində ona diqqət kəsildilər. İnsan qəlbi şübhədən xali deyil. Maraqlandılar ki, görsünlər bu yazığı tfilin fəciliyyəsini şahsənəm necə qarşılayacaq. Onun halını birbaşa mürəyyənacaq. Axı hər necə olsa da yad uşaq idi. Şahsənəmin öz qarnından çıxmamışdı. Şahsənəmi isə belə şeylər heç vaxt düşündürməmişdi. 10 ildən çox idi və qarı himayə edirdi. Körkümlü çağa vaxtından bu günə kimi ona min bir cəfa çəkib böyütmüşdü. Düzdür, əvvəllər o bu cəfaya yalnız körpəyə rəhm xatirinə qatlaşmışdı, amma sonralar, xüsusən Vüqarın gənc atasının cəbhədən qara kağızını alandan bəri uşağın yadlığını bir dəfəlik unutmuşdu. İsmətlə ona heç bir fərq qoymamışdı. Ana qəlbinin böyük məhəbbətini bu körpələr arasında təmvətən -təmb bölmüşdü. Şahsenəm özünün uşağının üstünə saldı. Qocaqda gələnin vüqar olduğunu bircə baxımdan bildi. Daha da hövülləndi. Onun başındakı iri sarığını tam qan içində görəndə isə möhkəmcə sarsıldı. Ayaq üstündə quruyub heykelə döndü. Hənləri büsbütün batdı. Əgər bu qəza vüqarın deyil, izmətin başına gəlsəydi, o bəlkə də belə təlaş keçirməzdi. Üzünü dövrəsindəki arvadlara tutub saçlarını yola yola yazıq yalvarışlı bir inilti ilə soruşdu. Ay ah, sizə qurban olum. Bunu bu günə kim qoyub? Kim mənim yetimimə qoyub? Şahsenəm sualına cavab gözləmədi. Vüqara sarı döndü. Yumruqlarını qoşalayıb şap-başa sinəsinə çırpdı. Can bala, can mənim bədbəxt balam. Kaş öləydim, kaş üzümü qara torpaqlar örtəydi, sənin bu gününü görməyəydim. Şahsənəmin gözlərindən yaş çıxmırdı. Yanaqları qopquru idi, lakin bütün çəhrəsi, hətta ağzında dili də ağlıyırdı. Onun ana qəlbinin böyüklüyünə, ana məhəbbətinin saflığına şəhk gətirmiş adamlar xəcalət çəkirdilər. Qıbədə dolu, hörmət və ehtiram dolu baxışlarla Şahsənəmə bərəkə Allah dedilər. Xəstə hal ana yenə heç nə duymadı. Heç nə hiss etmədi. Özü ayaq üstə güclə dayanmağına baxmayaraq, vüqarı gəlinlərin qucağından aldı. Üzündən, gözündən dönə-dönə öptdü. Onu həm şirin, nəvazişkar, həm də dərdi, fəryadlı sözlərlə oxşuya-oxşuya evə gətirdi. Ərki çatan qonşuları tələsdirib, rahat yataq düzəltirdi. Uşağın sınan qıçının altına işlədilməmiş tük yastıq qoydurdu ki, tərpədəndə onu incitməsin. Sonra büzüşüb yanındaca oturdu. Vüqarın başındakı sarığını ehtiyatla aralayıb yarasını yoxladı. Gördüyü dəhşətdən bir az da yazığıladı. Ürəyinin dərdi bəbəklərində naxışlandı və qəfildən bütün gücüylə qışqırıb isyan etdi. Bu nə sitəmdir ay Allah bu nə zülümdürsən mənə göstərirsən dar günümün dayağını qazanc gətirən balamı da mənə çox gördün nə yamanlıq eləmişəm nə günah işləmişəm Şahsenəm yanğısının lap axır-axırda sel kimi axmağa başlamış gözyaşları ilə söndürüb bir az sakitləşəndə sınıqçı gəldi onun dalınca da, da kəndin yeganə həkimi qoca felçer özünü yetirdin Yəqin ki, bu ağsaqqalların tədbiri idi. Hələ vağzaldaykən adam göndərib onlara xəbər çatdırmışdılar. Filcher yaranı yudu. Bacarıq və imkanı daxilində uşağa tibbi yardım göstərib yerini sınıqçıya verdi. Təcrübəli sınıqçının işi xeyli uzun çəkdi. O 1 saat saçan əlləşdi. Vüqarı qulun kimi çığırda-çığırda qıçının ovxalanmış sümüklərini sıxallayıb qaydasına saldı. Təzə yumurta sarısında yayma hazırlatdı. Yaymanı ağ parçaya yaxıb sınan yerinin üstünə doladı. Bərk-bərk çəkib sarıldı. Sonra da sınığın dövrəsinə özü ilə gətirdiyi hamar taxtalar düzdü. Felcherin köməyi ilə onu da möhkəm sarıldı. Tərini silib geri çəkildi. Taxtın bir ucunda yarımcan uzanmış şahzənəmə ürəkdirək verdi. Qorxulu bir şey olmadığını, uşağın tezliklə ayağa duracağını söylədi və 2 gündən sonra yenə gələcəyini, sarğını, dava-dərmanlarını dəyişəcəyini vəd edib getdi. Anaya təsəlli üçün öz növbəsində Felçerdə təsirli sözlər seçib dedi. Ürəyini buz kimi saxla şəxsənə bacı, uşaqda heç bir xəta falan yoxdur. Sənin balan mənim balamdır. Bu elin, obanın balasıdır. Qoy마raq arada peşmançılıq törənsin. Yüqar ay yarım yorğan döşəkdən durmadı. Çöl bayır üzü görmədi. Onsuz da çox cansızlanmışdı. İndi lapəridi. Dərisi yox olub, sümüklərinə yapışdı. Ancaq yetimin canı bərk olar deyiblər. Yavaş-yavaş dirçəldi. Yarası qartmaq tutub sağaldı. Qıçının sümükləri bitişib bərkidi. Hər şey həkimlərin vəd etdikləri kimi oldu. Lakin bu yaraların nişanələri həmin günlərdən ona ömürlük yadigar qaldı. Başının çapığı sıx, qıvırıq saçları arasından bu gün də aydınca seçilirdi. Sağ qıçının sunan yeri isə bir az çox yol yeyəndə və yağmurlu küləkli havada az az sızıldayırdı. Füqar sağ qıçında elə bu dəqiqələrdə də bir sızıltdı duydu başındakı çapıq da sanki zoqquldamağa başladı. İsmet yadına düşdü. Bunlar onun o qədir bilməsin yadigarları idi. Kəksinə oturdu. Dodaqlarından iki təəssüflü kəlmə çıxdı. Ah, nankör.